Her vaxtınız xeyir olsun. Realdasız, Real İstəsi Ağdamdan xəbər verir. Bugün Avropa İttifaqının Cənubi Qafqaz üzrə xüsusi nümayəndəsi Tava Klar Ağdama səfər edəcək və səfər çərçivəsində xüsusi nümayəndə Ağdamda ermənilərin törətdiyi vəhşilikləri öz gözləri ilə görəcək. Belə ki, o ilk növbədə Ağdam Cümə Məscidini ziyarət edəcək. Daha sonra bir sıra yerlərdə olacaq ermənilərin məhv etdiyi tarixi abidələrdə ermənilərin törətdiyi vəhşilikləri görəcək. Daha sonra 30 il əvvəl Ağdamda yerləşən evlərin indiki vəziyyəti ilə tanış olacaq və ermənilərin evləri hansı vəziyyətə qoyduğunun şahidi olacaq. Və bir məlumat da var ki, bizdə Tayvıqlar daha sonra Ağdamda yerləşən Şəhidlər Xiyabanına da gedəcək və ermənilərin 30 il ərzində nəinki evlərə, hətta qəbristanlıqlara belə hansı vəhşilikləri etdiyini görəcək və Tayvıqlar Ağdama səfər çərçivəsində o cümlədən Pənahəli xanın qamətgahını və bir çox tarixi abidələrdə də olacaq və biz elə Ağdama gələndə də Ağdam şəhərinə daxil olarkən də Ağdam şəhəri boyunca burada Ağdamda görülən təmir bərpa işlərinin də şahidi olduq, quruculuq işlərinin də şahidi olduq. İşğaldan azad olunan ərazilərə giriş edəndən gəldiyimiz bu nöqtəyə qədər Ağdamda sürətli təmir bərpa yenidən qurma işləri gedir. Yollar çəkilir, körpülər tikilir və həqiqətən də Ağdamda artıq ümumiyyətlə Ağdamın dirçəlməsini biz şahidi oluruq. Çünki Ağdam işğaldan azad olunan gün bizim gördüyümüz mənzərə ilə indiki mənzərənin arasında çox böyük fərqi hər kəs hiss eləyir və görürük ki, həqiqətən də Azərbaycan işğaldan azad olunan digər ərazilərdə olduğu kimi Ağdamda yenidən qurur və elə nəzərə alaq ki, Ağdamda ən çox dağılan şəhərlərimizdən biridir. Çünki burada bir dənə salamat ev, bir dənə salamat bina yoxdur. O cümlədən də tarixi abidələr, o cümlədən də bizim dini məscidlərimiz, bunların hər biri erməni vandalizminə məruz qalıb və elə biz də bunun şahidi oluruq. Biz sizə Tayvaqların səfər edəndən sonra növbəti proqramlarında da birbaşa yayımlarla məlumatlar ötürəcəyik və araları ziyarət etdik, haralarda olacaq. Bunların hamısını sizin diqqətinizə çatdıracaq. Hələlik Ağdamdan bizim çatdıracaqlarımız bu qədər. Görüşənədək.